Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda məktəbdə bıçaqlanma hadisəsi baş verib. Günün xəbərləri reporta istinadən xəbər verir ki, hadisə Sabuncu rayonunda yerləşən 71 nömrəli tam orta məktəbdə qeydə alınıb. Belə ki, məktəbin 10-cu sinif şagirdi 2008-ci il təvəllüdlü AS şərtidir, cənli şərtdir, bud nahiyəsindən bıçaqlayıb. Yaralı xəstəxanaya yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq, onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Cinayət Məcəlləsinin 126-3-cü sağlamlığa ağır zərər vurma, zərər çəkmiş ölümü ilə nəticələnəndə maddəsi ilə cinayət işi başlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Əl-Report Əlun sorğusuna cavab olaraq bildirib ki, cinayət əməlini törədən şəxs polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib.